Salam. Allah'ın selam olsun her birinize. Allah her birinizi var eylesin. Görün gözleriniz var olsun. Bugün ben size kaktuslarımdan danışmak istedim. Kaktusun bende bir niçe növü var. Bu kaktus bunun artırılmasıdır. Gördüğünüz gibi bu kaktusun da üstü. Demek dostlar, maşallah olsun ne kadar çiçek yeri koyup. Çok çiçek yeri koyup. Hatırınızda ise keçen böyle bir kabdaydı. Onu değiştim kabını. Maşallah görün ne kadar büyük. Pöhrələr verirdi. Burada başka növ kaktuslarım var. Düzdür, her sanki bir-birini oxşalasalar da çiçəklərində biraz fərq var. Görürsünüz maşallah, baxın. Çiçək yeri koyur artık. Bu da məndə o görmüşdüz ilan qurbağa deyilən kaktusun peyvən sortudur. Bu da gördüğünüz kimi çiçək yeri koyur. Artık maşallah böyüyüblər kaktuslarım. Burada da bir sortu var. İnşallah bunu da qabını dəyişmək istəyirəm. Kaktusların görürsünüz mende bir çox, bir neçə növ var. Bu kaktusun özelliği odur ki, bu kaktusu verdiği, böyründə verdiği balaları yani belə sırayla verir. Görürsünüz bunun özünün görünüşü var. Baxın, belki güneş koymur görür ki. Burada da kaktusum var, burada da. Bu kaktus çehrayı açır. Yani kaktuslar bildiğiniz kimi mən evə yığmıram. Kaktuslar bu ildə tamamen açıqda kaldı. Hiçbirin parnikin altına koymadım. Düzdür, kaktusun orta hissəsindən iki dənəsini şaxta vurubdu, ama kalanları yaxşıdır. Burada da çiçək yeri koyup, bu kaktusum hələ çiçək yeri koymuyor. Deyəsən, bu çiçək açmır. Bu içə koyubdu, çiçək yeri. Bu kaktusu istəyirəm sizə. İstəyirəm bunu yaxşı ətraflı göstərəm. Bax, belə. Bəli, baxın, orada günəş düşdüyü üçün yaxşı görəyim orada. Görürsünüz maşallah, nə qədər çiçək yeri koyub, baxın. Çoxu açıbdı, çoxun açıbdı. Çoxu da baxın dostlar, görürsünüz. Görürsünüz, xırda-xırda maşallah. Görün nə qədər qoyub. Çiçəyi çox balacadır. Sıx tünt üstündə tikanları var. Bunun böyründə kəpənək külünün xırdası açıb. Sadəcə çiçəyi açdığı üçün qıymıram, əl vurmaq istəmirəm. Bu yabanı formada. Bu bir çox bağda, bir çox həyətdə olan kəpənək külünə oxşar. Türkler buna yonca gülü deyir, uyku çiçeği deyir. Bu da xırda çiçekler açır, sarı çıkılı çıkılı. Belə kaktusumu sizinle paylaşmak istedim. Belə kaktus en hassas ve bakımlı güldü. Bir o kadar sevmirəm, ama yine de gül sevdiğim için harada görsəm yeni növün əhmək istəyirəm. Görsünüz kaktusu. Kaktus su sevmir, kaktus soyuğa davamlıdır, güneşi çok sevir. Ancaq güneş. Bir de kaktusu yay, kışta eve koymak lazım değil. Kaktus çölde soyuğu duyandan sonra, ondan sonra başlayır Allah'ın izniyle böyle çoxlu çiçekler açmağa. Bunu burada artırması var balaca, baxın. Hatta bunun üstünde böyle görsünüz çiçekler var, çiçek yeri koyup. Burada bir cipbolası var, cipbolanın da hatta üstünde çiçek yeri var. Düzdü, biraz torpağı ölüp, torpağını biraz böğrüne torpaq vermek lazımdır. Ay. Belə, bunun dibine biraz torpaq vermek istedim. Belə, bu kaktusumdur. Burada da kaktusu var. Büyük kaktusdur. Bilirsiniz, mende de kaktusun bir neçə növü var. Burada da kaktusum var. Bu da artık çiçek yeri koyup. Baxın, çiçek yeri koyup da artık. İnşallah bu da büyük. Bu da çölde kalmıştı. Bunu da eve koymamıştım. Buradaki kaktusumu bir çoxunuz tanıyırsınız. Üstü maşallah. Bunun da xırda çiçəklərlə doludur. Görək inşallah Allah'ın izniyle bunları da açmağına baxarıq. Burada da bir kaktusum var. Belə. Bu uca büyüdü. Mən bu kaktusları evə qoymuram. Ama deyəsən bu heç çiçək açmır. Bu elə görkəmidir. Bu kaktusu mən əvvəl dipçək dəymişdim. Dipçeyini partlattığı için belə məcbur oldum. Dəmir bir qaba ekdim. Ama eve koymuram. Belə. Sağ olun. Allah'a emanet olun. Hə, burada da bir kaktusum var. Belə. Sağ olun. Allah'a emanet olun.